bak değil bizim cahan, eşkelerine kim gelir? Şikestler hamısı aşık yaradıcılığının məhsuludur. Bağlan diye eşkin məhmeli, eşkelerine kim gelir? 30-35 yıl bundan önce Ağakərim Bey Hacıbov müəllimle çok büyük mübahisesi olub. Bak değil bizim cahan. Bu mübahisiyə o kadar şeyler koşmak olar ki. Billahi yavruyorum diliyem. Hala bu kiçik məclis. O şikayetçilerden yazanlar var. Billahi yavruyorum diliyem. Nuriye canlan sevgili. O vaxtı da oynamaq motto idi deyir. Tiflisdən rəqqasa gətirmişdilər deyir. Eşkənlərinə kim gedər? Ona göre de bazı şikayetçilerin adlarında ikili adlar başlayıb əmələ gəlməyə. Eşkənlərinə kim gedər? Hər vaxtınız xeyir olsun əziz tamaşaçılarımız. Mən Fərqanə Gilağa qızının təqdimatında yenə də evlərinizin qonağıyıq. Bir-birindən dəyərli qonaqlarımızla bir yerdə. Elə ona görə də heç vaxt itirmədən istərdim qonaqlarımızı təqdim edim və başlayaq. Azərbaycan Respublikasının xalq artisti, dünya şöhrətli xanəndəmiz Alim Qasımov, muğam bilicimiz xanəndə Ağakərim Nafiz, Beynəlxalq Muğam Mərkəzinin Unudulmayanlar layihəsinin koordinatoru, filologiya üzrə fəlsəfə doktoru, tədqiqatçı Alim Gülhüseyn Kazım. Hoş gördük siz de Gülsəyin Bey. Konservatoriyanın baş müəllimi, əməkdar artist Valeh Rəhimov, sənətşünaslıq elmləri doktoru Profesör Abbasqulu Nəcəfzadə və ifaçı qonağımız Zeynal Əhmədov bugün bizimlə bir yerdədir. Alim Bey, hoş gəlmişsiniz. Necəsiniz? Keyfiniz, əhvalınız? Xoş günlərdə görüşək. Məni gələn kimi, mən oxumaqdan qorxuram. Gələ, hara gedirəmsə, mədirbinə oxu. Allah haqqı. Maşallah, Allah o, oxumağa görə bilirəm ki, o da deyirəm, mikrofonu verirəm ki, gəl oxu. Bu, burada da verdilər. Amma burada çox şad oldum ki, mən özümlə də feyziyəb oldum. Və buranın aurası və gözəl insanlar yaxın ki, burada həm iki dəfə olmuşam, bir dəfə soğuk vaxt olmuşam, indi yaxşıdır. Bəli, bəli. Demək, amma indi isə bu gözəl sənətkarlar ki, burada var, onların istiliyi, onların halı, musiqiçilərin halı, çox gözəl bir aura var burada. İndi əlbəttə auranı görmürlər, amma mən onu hiss edirəm ki, burada çox gözəl söhbətlər ola bilər və kim istəsə nəsə eləyə bilər, ancaq sənətdən və burada doğrudan da sənətə can qoyan, ömürlərin onları həsr eləyən, ola bilsin ki, bəzilərinə o maddiyyəti ona çəkdiyi zəhmətə qədər verməyiblər. Amma mən ona ümidəm ki, inşallah Allah Taala o dünyada onları mükafatlandıracaq. Çünki o nə var ki, burada pul verim, sən də çal oxu, işdə. Amma məccani, yəni havayı yerə öz cəsəti, öz əsəri, öz bütün bilikləri, alın bir üzü az, bir üzü tox. Mən amma sənətlə məşğulam. O sənətkarlara, o sənət adamlarına mənim çox böyük ehtiramım və arzulayıram Allahdan ki, Allah həm bu dünyada, o dünyada onların halın gözəlləşdirsin, imanını kamil eləsin, cənnət məkan eləsin. Bizim aramızda həmən o insanlardan oturublar, bir-bir ad demirəm. Bizə də bir tikə Allah yetirib ki, paliyaq da, qohuma, əqrəbiyə, aliyəcə da. Amma bu dünyada kimə verməyibsə, o qəm eləməsin. Çünki onun mükafatı daha fəqirdə yoxdur, qiyamət dubarə, xürrəmdir. Ona görə mən çox şadam ki, mən də buradayam Abbasqulu ağanın rəhbərliyi ilə, Ağakərimin rəhbərliyi. Bugün bizi bura Ağakərim bəy yığıb. Bugün şikayətlərdən danışacağıq, amma bilmirəm bugün kim kiminlə mübahisə edəcək. Amma 30-35 il bundan öncə Ağakərim bəy Hacıbov müəllimlə çox böyük mübahisəsi olub. Elə söz verək, özü açıqlama gətirsin. Amma mən deyirəm ki, Abbasqulda silah zat varsa onu hindidən alıb. Ağakərim bəy, düzdür bu eşitdiyimiz. Siz Hacıbov müəllimlə böyük mübahisələriniz olub. Bax, bu şikayətlərə görə. Qoy mən işim bir öyrəsindən danışım. Bu, Şirvanda ki, o vaxtı Sarı Torpaq şikəstəsi məşhur olub. O sonralar yadırqayıb gedib, onu bilən yox idi. Mən o vaxt uşaq idim, 15-16 yaşım olardı. Mədəniyyət evinə gələn aşıqlardan bizim bədii rəhbərimiz vardı, Umud bəy. Bəy oğlu idi. O deyərdi ki, Mirzə Məhəmməd Həsən, atam söhbət eləyirdi ki, mənim toyunda 1913-cü ildə kör idi gözləri.
iştirak eləyib. Orada sarı torpaq şikəstəsi oxuyub. O vaxtı da oynamaq moddu idi, deyir. Tiflisdən rəqqasə gətirmişdilər, deyir. Onlar varır bəylər olub, Şamaxda nüfuzlu bəylər, Pərviz bəy olub şeyin adı. O söhbət sonra mədəniyyət evinə gələn aşıqların hamısına soruşurdu Umud bəy ki, sarı torpaq şikəstəsi bilirsən, deyirdi, hə. Bir çalın oxuyun, oxuyurdu, dedi, ya, bu Şirvan şikəstəsidir, bu sarı torpaq şikəstəsidir. Bu mümvalından çox adamlara müraciət elədi. Şərbət qalmadı, Məmmədağa qalmadı. Allah rəhmət eləsin onların hamısına. Bir günləri Mirzə Zülfüqar deyilən bir xanəndə var idi. Mirzə Məhəmməd Həsən şagirdi olub. Mirzə Məhəmməd Həsən şagirdi olub. Sonuncu şagirdi Mirzə Zülfüqar. Onu Bakıda hamı tanıyırdı. Vəhrəm dayı tanıyırdı. Nə bilim, çalğıçılar hamısı tanıyırdı. Bu gəldi çıxdı mədəniyyət evinə. Umud bəy soruşdu ki, Mirzə deyirdilər ona. Səsin yerindədir, dedi ki, hə. Mirzə Zülfüqar 57-ci ildə burada bir festival olub. Zurna ilə, əl kişi zurna salıb, o zurna ilə qarayı oxuyub. Səyid Rüstəm Məvcuriyin sədri olub, ona mükafat verib, bir kağız verib ki, git səsi lentə yazdır, lenti qəbul eləməyib. Pulumu verdi, 500 manatda mükafat veriblər. Pulunu alıb gedib, lentə yazdırmayıb. Dedi Mirzə, bir şey oxu, qulaq asaq, bir çağır, dedi, nə oxuyayım, dedi, çağır yax oxu. O yaş, 80-da, bəlkə 80 olardı, 80-dan yuxarı olardı yaşı, indi təxmin eləyəmirəm. Bir çağır yax oxudu bu, elə bilirdin səsi, cavan adamın səsi, bax, belənçik. Qutaran, bu oxuyanda keçdim, Umud bəyin qulağına dedim ki, Umud müəllim, bir soruş ilə görək sarı torpaq şikəstəsini bilir-bilmir, dedi yaxşı. Qutardı oxumağı, hamı buna hazır. Əsən dedi, dedim Mirzə, sarı torpaq şikəstəsini bilirsən, heç bilmirəm. Dedi ki, o Fatıma oxumayıb, kəsən şikəstə demirlər, o sarı torpaq şikəstəsidir daha. Dedi onu bir oxu ilə. Tarçamanca da vardı, Qulam müəllim vardı bizdə tarçalan. Qoca Tarizən hekayəsi var, Cavad. Onun nəvəsi idi Qulam müəllim. Çaldılar, bunu da oxudu, dedi, bab, sarı torpaq şikəstəsi budur. Bunu Mirzə Məhəmməd Həsən qoşub. Bunu belə dedi. İndi bunun qoşulmasının bir növrəsindən danışım. Bir günləri Mahmud Ağanın məclisində Mahmud Ağa Mirzə Məhəmməd Həsənə deyir ki, Mirzə, bugün məsəm bir dənə nəvə oxu günən. Deyir, oxuyum da. Oxuyur nəvanı. Bilmirəm, axırında mı, ortasında mı, bir şikəst oxuyur. Deyir ki, qutarandan sonra deyir ki, Mirzə, o nə idi oxuduğun orada? Deyir, şikəst, deyir, nə şikəstəsidir? Deyir, adım bilmirəm, adım qoymamışam mələ. Deyir, gəl bunun qoyaq, adın sarı torpaq şikəstəsi. Mahmud Ağa deyir. Qoy elə sənin məhəllin adı ilə səslənsin bunun adı. Sarı torpaq şikəstəsi qoyaq. Belə bir söhbət olur. İndi o vaxtı da 1866-67-ci ildə Mirzə Məhəmməd Həsənin cavan vaxtlarında Bakıda çox dəbdə olub. Çox məclislərdə Bakı milyonerləri zatları onu gətirərmiş, Bakı ziyalıları, nə bilim, nüfuzlu adamlar onu gətirərmiş. Bu şikəstəni ola bilsin ki, bunu mən təxmin eləyirəm ki, bu məclislərdə oxuyub. O vaxtda elan olunmur da, filan kəsmə şikəstəsə, ya nə bilim, Şirvan şikəstəsi, Qarabağ şikəstəsi deyilmir da oxuyanda. Bunu eşidəndən sonra bu Bakılı, bu qədişlərin deyək də, Bakıda hürmətli adama qədiş deyərlərmiş o vaxt. Xoşu gəlirlər. Sonra bunun adını nə qoysalar yaxşıdır. Bunu süzdüyür. Qədəşi şikəstə. Sağ ol. Bunun adını qoyulur qədəşi şikəstə. Alim bəy, maraqlıdır. Siz hansı şikəstələrə müraciət eləmişsiniz? Alim bəy də istəyirəm. Alim bəyin səsi gəlsin də. Qarabağı bilirəm, kəsməni, qocaman. Bilirsən, bu adlar belə biz qulaq asanda adları dəyişsə də, demək olar ki,
bir iki şikəstə var ki ayrılır. Amma qocaman şikəstə biraz kökün aşağı salıb oxuyurlar notun. Onun oxumağı elə bir, yəni biri var yaşlı adamın oxumağı, həlbəttə o biraz təbii ki seçiləcək. Biri var cavan adamın oxumağı, o seçiləcək. Ona görə o qocaman şikəstə, həm köpək şikəstə, amma elə Şirvan şikəstəsi üstündədir. Məli gəlir. Çünki variant dedi ki, oxumaqdan asılıdır da. Yəni biri biraz bəmdə oxuyub onu, biraz da ritmin biraz azaldı, yavaşladı. Deyib ki, bu şikəstədir. İndi biz sən bu mübahisəyə o qədər şeyləri qoşmaq olar ki, indi o qədər adlar qoymaq olar ki, bu mübahisə əsas məsələ budur ki, hardan gəlibsə, mənə gəlir ki, çox xoş gəlib, səfa gətirib. Və mən adım indi olaydı, nə bilim kim, nə olsun ki, mən yaxşıyamsa, yaxşı adam kimi o adda yaxşı olacaq, pis olacaqsa pis. Amma bunlar yaxşıdır ki, gəliblər. Şikəstədir ki, doğrudan da bir muğamın çox muğamlarda işlənən bir frazadır. O şikəstəyi farsı biz deyirik. İranda mən soruşmuşam orada musiqilərdən, dedi, bizdə şikəstəyi farsı yoxdur. Şikəstə deyirlər. Ona görə biz indi hardansa götürüb qoymuşuq ki, bunlar nəsə də, o şun yağın çox xoşu gəlir. Hə. İndi ona görə hardan gəlibsə çox xoş gəlib, amma iniltili bir şeydi. Bir də Fərqanə xanım nəva oxuyanda nəvadan sonra ona o bizim tarçalarımız var, gözəl bilikli ustasız birisi indi Türkiyədədir, adı nədir onun? Şamil müəllim. Orada çox maraqlı bir şikəstə qoyub ora. O vaxt olar inşallah bir dəfə dinlədərəm sizə. Çox belə belə yarım çetvet tona tuturum, mən onu da tutamıram. Çox maraqlı bir, mən hələ Fərqanə demişəm, mən öləndə bunu oxuyarsam mənim qəbrimin üstündə. Çox maraqlı bir şeydi, belə adamın ciyarını çıxardan bir şeydi. Bəlkə də onu... Ona bir qulaq asar o Allah. Çox belə... Yalısı var onun. Hə, belə deyirəm, ay, bu nədir? Elə belə ki, görüm nə o... Alimə bəlkə bir zümzümə eləyəsiniz, vəli oradan. Onu otur, tutam mərəm, mən Fərqanəyə zəng edəm, görüm, o tuta bilsəm, mən eləyərim. İndi deyərəm, çox maraqlı bir şeydi. O da, bax, siz dediniz. Demək, onda bu kişi də, bu Şamil müəllim də eşitib, haradansa şikəstələr, onu götürüb qoşub ora, harada, amma bizim bu şikəstələrə oxşamır. Eşkellerine kim gider? Hasret ile yandı ciger, hasret ile yandı ciger. Eşkellerine kim gider? Eşkellerine kim gider? Olmaz o bağın gülleri, eşkenleri kim gider? Vay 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 vay. Why you couldn't
Sarı torpaq deyiblər. Əvvəl onu izahını verin, zəhmət olmasın. O məhləyə niyə sarı torpaq deyirlər? Qara torpaq da demək olardı, bir başqa addır. Qara torpaq döyür. O məhəllə qara torpaq döyür. Yox, ben niyə görə sarı torpaq? O məhəllənin torpağı sarımtıldı. Bu, siz dediyiniz tarixdən çox-çox əvvəllər olub. Çox-çox əvvəllər olub bunun tarixi. O ki, qaldı o sarı torpaq, bilirsiniz də Şirvanla Abşeron həmişə qarışıq olub. Elə də öyle Şirvanşahlar var bizdə. Bunlar Bakının əncirin, üzümünü Şirvanda əkirlər, görürlər ki, o dadı vermir. Sarı torpaq aparırlar. Abşeron torpağı sarı torpaqdır. Qızılı torpaq deyirlər, Abşeron torpaq. Aparıb orada... Əkirlər, o məhlənin də adı qalır sarı torpaq. Səhv eləmirəmsə, Zeynəb Xanlarovun atası da o məhlədə yaşayıb. Hə. Məhlələri sarı torpaqda olub. Çünki o sarı torpaqda mən xızılıyam. Sarı torpaq məhləsində dağlılar da olub. Gəlib köçüblər orada, paytaxt olub da, Şamaxın paytaxt olub, gəlib orada yaşayıblar. Ona görə o məhlənin adı sarı torpaq deyiblər. Burada da bir həqiqət var ki, O, deyirsiniz ki, buna həm də Qədəşi şikəstə deyirlər, Bakı şikəstəsi deyirlər. Deməli, bunun tarixi adı Bakı şikəstəsi olub. Sonradan ona Qədəşi də deyiblər. Nəyə görə? Bir də görürsən, Sərpayı məclisin bu başından. Deyir, bir dənə Qədəşi şikəstə. Musiqiçilər bilir ki, bəli, bunun Qədəş də bu yaxşı mənadır. Əzizləmə mənasında, böyük mənasındadır. Bununla bağlı Faiq Çələbiyev, Allah rəhmət eləsin, alimin də
dostu olub, tarçalanı olub bir müddət işləyib oyuna. Onun disertasiya işi var. Elmlər doktorudur, professordur. Rəhmətə gedib də Peterburqda yaşayıb. O disertasiya işində bunların hamısını yazır. Hətta bəli, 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 hamısını yazır, açıqlayır. Açıqlayır ki, bəli, bunun tarixi adı Bakı şikəstəsidir. Sonradan buna Qədəşi şikəstə deyiblər. Qədəşi şikəstə deyiblər. Yox, səhv eləyiblər deyən alimdir bu. Mirzə Mansur səhv eləyə bilər. Mirzə Mansurun tələbəsi olub. Mənə dedi ki, səsi də var məndə, arxivimdə dedi. İstədiyim vaxt sənə verə bilərsən. Bir arada mübahisə düşmüşdü. Alim müəllim bilir. Konservatoriyada mən yığdım alim. Bütün oxuyanları, xanəndələri ki, bu kəsmə nə deməkdir? Kəsmə şikəstəsi. Sonra açıqladıq ki, bunun adı, tarixi adı Bakı şikəstəsidir. Bunun yazılı mənbələr var. 1955-ci ildə Əziz Özər Türkiyədə Bakılı balasıdır. 20-ci ildə gediblər. Özü də musiqiçi olub, kinolara mahnılar bəstəliyib. Onun məqaləsi var. Məqaləsi var ki, biz deyir, babamla oturub radio qulaq asırdıq. Gördük, dedilər kəsmə. Maraqla deyir ki, kəsmə şikəstə, bu nə şikəstədir? Biz bunu, bir də gördük ki, Bakı şikəstəsin. Yəni, bu ilə bağlı kifayət qədər faktlar var ki, bunun tarixi adı Bakı şikəstəsidir. Deyirəm, belə məclislərin çox böyük əhəmiyyəti var. Bu həm elmi məclisdir, həm praktiki məclisdir. Yəni, oxuma da var. Zeynal səhərdən oturub nəsə gözləyir ki, bir şey oxusun, ya bir şey desin. Heyf ki, onu biz söz vermirik. İnşallah ki, olacaq. Ancaq məsələ burasındadır ki, şikəstələrimiz... Çox adam yazıblar şikəstələr haqqında, alimlərimiz yazıb. Amma onları hələ də biz tam sistemləşdirib bir elmi əsər kimi ortaya qoya bilmirik. Belə məclislərin bir əhəmiyyəti ondadır ki, gələcəkdə hansısa bizim elm adamı bu musiqi ilə məşğul olan, yəni mədəniyyət tariximizlə məşğul olan insanlarımız, muğam tarixi ilə, muğam irsimizi araşdıran insanlar şikəstələri də öyrənsinlər. Muğamlara bəli. Çox fikir verilir, araşdırılır, şöbələri, guşələri, qədimdə necə oxunub, bugün necə oxunub, müxtəlif cədvəllər. Mirzə Fərəc, onun bir cədvəli var, Mirzə Mənsurun bir cədvəli var. Bunlar aydındır. Amma şikəstələrimiz haqqında, görürsünüz nə qədər, hələ bu kiçik məclisdir. O şikəstələrdən yazanlar var, alimlər var. Konservatoriyada müəllimin dünən məqaləsini oxudum. Onların hamısını bir yerə toplasan, Gərək 3-4 gün Yazıçılar İttifaqının qurultayından da böyük qurultay olsun ki, onları sistemləşdirib nəticəyə gəlmək mümkün olsun. Hədə o vaxtı, məsələn, bizdə Haşim Seyyah var, Mürcə Seyyah var, Xarici Seyyah var. Onun o vaxtı demirlər ki, C-dən çağır, ya soldan çağır, ya L-dən çağır. Deyib ki, Mirzə haradan oxuyur, oradan çağır, ya Haşim haradan oxuyur, oradan yavaş ya Haşim Seyyah. Mən mikrofonu bir dəqiqə olar. Buyur, qadın olar. Mən ağrıma gələdirim, amma mən bunlar kimi, heç bir dənə kitab oxumamışam. Bakı cəmaati, Bakı cəmaati sözə daha çox qulaq asmaq istəyir. Nə deyir orada? Bəlkə məni söhür bu oxuya. Elə deyir, o sözə mütləq üstünlük verir. Bakı şikəstəsində də qışqırıq yoxdur orada. Heç, ancaq orta registrdə sözün deyir, bir də ürəyinin yanğısını verir. Gəlir də gözünüzün qabağına. Mən indi kəsmə şikəstə demirəm, Bakı şikəstəsi deyirəm. Sonra yola düşürük üzü Qarabağa tərəf. Qarabağa gedən gəlirik Şirvana. Şamaxıya. Şamaxı da Bakının yarbayarıdır. Orada da başlayırlar Şirvan şikəstəsini bir qulağınızda səsləndirin. Orta registrdə başlayır, sözün deyir, olacaq da biraz da yanğısını verir. Sonra səsin göstərmək üçün manəndi müxalif pərdəsini tutur. Düzdür, düz deyil. Manəndi müxalif pərdəsində səsin göstərir ki, bax, mənim səsim var. Bir şey. Amma keçirik Qarabağa, Qarabağda səs yoxdursa orada da mümkün deyil orada at oynatmaq. Ona görə onlarda nə orta registr var, nə o bayaq dediyim manəndi müxalif pərdəsi var. Birbaşa onlarda zil, zil. Yəni, Qarabağ şikəstəsini oxudunsa, zil pərdədə, həmin pərdədə sən söz bir deməlisən. Basqulu ağa ki, danışdı, mən ona razı deyirəm. Niyə? Niyə deyim desə? Yəni, mən harada doğulmuşam, harada yaşayıram, o nə daxil var ki? Bu, Azərbaycanı bölmək deməkdir, təbəqələrə bölmək deməkdir. Demək, mən
bu şikestlerle hamıya aitdir. Azərbaycana, o tali, bu tali. Orada da oxuyurlar, burada da oxuyurlar. Qarabağ şikestlerini orada da oxuyurlar, burada da oxuyurlar. Şirvanı orada da oxuyurlar, burada. Çünkü bu... Onda Ali Məlimin bir dən şikestlerimiz olaydı da, onda niye Şirvan şikestlesi yarattınız? Niye bölürsünüz onda? Mən bölürüm. Məsəl üçün deyirəm, deyirsiniz, ad, özelliği... Yox, yani bu sən bizim kanımızdadır bölmək. Onu öyrədim ki, mən Şirvanda, Şirvanda oxumuşam, Şirvan, Şirvanı oxuyub, bunu qoysun ona. Deyiblər də, yani onlar deyiblər, biz o səhvləri gedməli deyirik ki, Şirvan şikestəsi adıdır, cəmi şikestə qoyaq. Qoy, hamının ürəyi sakin olsun. Saçında yan yan Beylətül Əsra xəbərlərin Sordum ləbində Möcüz İsa xəbərlərin Babi Səbayə Zülfü Fəyamın gətir dedi Getirdi başıma sevda haberlerin Kipriklərin ki ləşkərini yığdı bir yerə Ol saldı fəzli canınə qovğa xəbərlərin Gündüz ağlarım Sen benden ayrılan
gece gündüz ağlaram. Üzerli deste deste, derbanla deste deste. Üzerli deste deste, derbanla deste deste. Sen benden ayrı lali, yolumdu çölüm kaste. Sen benden ayrı lali, gel günde kabrim üste. Sevişti, deydi bize zavallı. Üzerli deste deste, derbanla deste deste. Üzerli deste deste, derbanla deste deste. Senden evvel ölsem, gel günde kabrim üstte. Ben senden evvel ölsem, gel günde kabrim üstte. Bu şikayetlerin içinde hanendeli sənətine en uygun gelen hansı şikayetlerdir? Şirvan şikayetlerdir. Ha? Belki kəsmək şikəstə deyək. Kəsmək şikəstə deyək, həmişə elə. Bu, kəsmək şikəstə sırf xanəndə malını oxşayırdı, elə deyirməyin. Ona görə ki, onu Mirzə Məhəmməd Həsən xanəndə qoşub, aşıq qoşmayıb. Mən çox böyük, qüdrətli sənətkarların, tarçalanların nümayəndəsiyəm, çünki onlardan dərs almışam. Onun biri Əhməd Bakıxanovdur, biri də Bəhram Mənsurovdur. Ondan sonra bir xiləli kör Əyyub olub, ondan da dərs almışam, Faiq Çələbiyevdən də. Yəni, mən bilirəm, harada təxminən nə var. Bəhram dayıdan mən şikəstələr haqqında dərs alanda götürdüm mənə üçün. Həzbəbət məli 79-cu ildə Zabul Seygah oxumuşdu. Zabul Seygahın axırında bir dənə şikəstə oxumuşdu. Səhər mən gəldim, görüşdük, dedim ki, Əzim əlim, bu nədir, bu nə şikəstədir? Dedi, bu Bakı şikəstəsidir. Özü də belədir. Day, dari, day, dari, lay, lari, lari, lili, lala, dali, day, day, dari, lali, lili, dili, dili, lili, belə. Bəhram dayı isə bu kəsmə şikəstəyini bağlı. Mənə deyir ki, ada, bunu sonra qoyublar kəsmə. Çünki kəsə kəs oxuyurlar da. Dirəzinə mədə balam, raram, dali, lili, liram. Sonra yenə bir ağız oxumaq, yenə də ora ara çalğı. Bəhram dayı, Bəhram dayı, bu şikəstə haqqında belə dedi. Bu kəsmə şikəstə haqqında, xanım. Dedi ki, bu şikəstənin adı, bu şikəstənin adı qədəşi şikəstədir. Dedim, deyən bu təzə çıxdı, qədəşi. Qədəş burada lotopoti, jiqan mənasında işləmir, ha. Axsaqqal, gedib iş görən, dili ilə qan yuya bilən. Böyük bir adam, bax, belə qəbul olunur. Sonra dedi ki, dedim ki, bunu neyinə sübut eləyirsən? Deyir ki, oxumayıb, Fatma, dirəzinəm ədə balam, hələ döyür, dedi. Dirəzinəm ala balam. Qədir bala da deyir, belə oxuyur, deyir. Ala həmin o ədə balam sözünün biraz başqa formasıdır. Biz də qabaq dərs keçirdilər də, Asir canamda oxuyunda. Kəsmə şikəstənin söz oxumaq yerlərini də öyrədirdilər. Qarabağ şikəstəsinin oxumaq. Amma şikəstələrin hamısı şəstələrin hamısı. Mən belə fikirləşirəm. Mütləq mənada Şirvanla zonasıyla. Çünki burada, Bakı da Şirvandır da. Quba da Şirvandır. Şirvan şəstəsi ilə bağlıdır. Bir daha qayıdıram. Deməli, quruluş baxımından həmin bu şəstələrə 3 şəstə olub əsas. Amma 40-dan artıq şəstəmiz var. Şəstələr hamısı aşıq yaradıcılığının məhsuludur. Hamısı. Bəzən deyirlər, Bakıda aşıq olmayıb, mənim siyahımda 30-a yaxın Bakı aşıqlarının adları çəkdim. Olub, özdə ən gözəl Koroğulları
Bakı aşıqları oxuyublar. Aşıq yaradıcılığının məhsulu olduğundan sonra həm də regionlarla baxın Bakı, Şamaxı, bir də Qarabağda Şuşa, mərkəzi Şuşa sayılırdı o dövrlərdə. Bunlar yaxşı bilirsiniz də bir-birinə məclislərinə qonaq gedirdilər, gəlirdilər. Bakı məclislərində Mansurovların salonu deyirdilər də. Orada mütləq Bakı şikəstəsi ilə başlayırdı məclis. Gəlirdi Şirvana, Şirvan şikəstəsi ilə. Qarabağa da gedirdilər, Qarabağ him kimi qəbul eləmişdilər.
Sözü, şikəstə sözü. Deməli, sığışda sözünün əsasında yaranıb. Qədim türk sözüdür, sığışda. Hərbi sözdür. Hərbi sözdür. Deməli, o indiki sığış, şikəstəni fars sözü kimi lüğətlərə salıblar, eləyiblər. Azərbaycanın ilk hərbi komissarı Əli Hüseyn Dağlı, Mikail Meşviqin birisi oğlu olub. Onun əl yazmaları var. O deyir, hər hərbiçi olub, özü general olub, Azərbaycanın ilk generalı. Deyir, orta əsrlərdə bu farslarla döyüşlərdə, türk-fars döyüşlərində əsri götürəndə bunlara hərbi termin kimi sığışda deyərdilər, yaralını da.
yaralı əsirləri. Deyərdilər ki, bu sığışlarını aparın, yedizdirin, sarğısın, sarıyın, nə bilim, çimdirin, bu, sığışda, sığışda. Bunlar da sonra o vaxtda da dəyişdiyi şeylermişlər də əsirləri. Gedəndən sonra deyirlər ki, orada çox bizə gözəl hörmət eləyirdilər. Yəni də döymürdülər, incitmirdilər, müalicə eləyirdilər. Amma bizə deyirdilər, sığışdanı bula şikəstə kimi deyiblər. Bizə sığışda sözün fars tələffüz eləyəmiş şikəstə, şikəstə bax belə düşüb olan lüğətlərə də. Amma əslində... Üzr istəyirəm. Bu şikəstələrin bəs bir çox bir şikəstənin məsələn bir neçə adı var. Bax bunlara səbəb nədir? Şikəstələrin bəzən bir neçə adı olur. Bəli. Məsələn, qocaman şikəstə, köpəyi şikəstə. Eyni zamanda köpəyi şikəstə deyirlər. Bizim dilimizdə çox vaxt ara dildə, ara deməli termin kimi həddindən artıq qoca adama köpəy deyirlər. Köpəy bəs sizdə danışdın. Ona görə ona köpəyi şikəstə deyiblər. Ona görə də bəzi şikəstələrin adlarında ikili adlar başlayıb əmələ gəlməyə. Hətta üç dənə də olur. Hələ bir dənə adı var. Çıxıdan çıxmaz şikəstə deyil. O ayrıdır. Çıxıdan çıxmaz. Onda, Mirzə Məhməd Həsən, onun deməli, cədvəli də var. Nəva oxuyub. Nəva oxuyub. Nəvanın axırında Şirvan şikəstəsi oxuyub. Çox maraqlıdır. Mirzə Məhməd Həsən. Amma Mir Mövsüm Nəvvab Qarabağının cədvəli var, nəva cədvəli. O da götürüb gəlib dəstgahın axırında, nəva dəstgahın axırında Şirvan şikəstəsi. Nə üçün Qarabağ şikəstəsi yox? O da deməli, Şirvan şikəstəsi. O şikəstəsi, Şirvan şikəstəsi yazıb. Ümumi şikəstələr deyəndə bu Abşeron da ora daxil olmaqla, Quba da ora daxil olmaqla, Xızı da daxil olmaqla. Bu hamısı bir regionun, yəni Şirvan torpağının yetirməsidir. Mən biraz oxudum şikəstələr haqqında, o mübaşikəs sözüdür, fars sözüdür filandır, bəs məkəndir. Amma mənə maraqlı gəldi ki, fars dilində cəmsi bir dənə şikəstə adı var. Şikəstəyi fars. Qalan bütün... Farslar fars sözü işlətmirlər. Onlar şikəstə deyirlər, fars sözü biz qoyuruz. Yox, şikəstəyi fars. Yox, şikəstəyi fars onlar demir. Demirlər. Onlar deyir şikəstə. Ola bilər. Və ondan qalan bütün şikəstələrin adı... Belə Azərbaycan türk dilindədir də. Sarı torpaq şikəstəsi, nə bilim, Qarabağ şikəstəsi, kəsmə şikəstə filan və s. Hər birinizə öz dərin təşəkkürümü bildirəm, əziz qonaqlarım. Sonda mütləq peşəkar musiqiçilərimizin adını da qeyd etməliyəm. Tarda Əhməd Həmidov, təşəkkürümü bildirəm sizə, Əhməd bəy. Kamançada Cahandar Mikayılov. Sizə də dərin təşəkkürümü bildirəm. Belə əziz tamaşaçılar, bu biz idik. Mən Fərqanə Gülağa qızı ilə inşallah Allah ömür versə gələn həftənin bu günündə, bu saatında yenə görüşəcəyik.